Bir pay yemişəm, iki pay yemişəm. Mən nə bilim, neçə pay yemişəm. Pal qaldırıca təzmişəm. Qaymağa da qısmışam. Qaymaq da yağlıdır. Qaymaq ən çox sevdiyim. Çox lezzətli. Bir iki pay yemişəm. Bir payla razılaşmışam. Nazan, yumurtan da sənə paldı, bir də ən... Bəyin atası gəldi ki, Çomur xanım, bəhdimizdir. Bəyinlə gəlini qapıda qarşılayıb muğam oxuyasız. Dedim ki, məhz... Qaymaqla baxın. Mən bal allergiyam vardı. Faizə bacı çoxdan toya gedim. 2008 idi, 2010 idi. Sen orada xan. Ay canım. Faizə bacı badamlı yoxdu adicə. Onu töktü, limondan sıxır sıxır. Dedi, iç tez bunu iç. İçdi, toy qutarırdı mən özümə gələn. Bir pay yemişəm, iki pay yemişəm. Mən nə bilim, neçə pay yemişəm. Pal qaldırıca təzmişəm. Qaymağa da qısmışam. Qaymaq da yağlıdır. Qaymaq ən çox sevdiyim. Çox lezzətli. Bir iki pay yemişəm. Bir payla razılaşmışam. Nazan, yumurtan da sənə paldı, bir də ən... Bəyin atası gəldi ki, Çomur xanım, bəhdimizdir. Bəyinlə gəlini qapıda qarşılayıb muğam oxuyasız. Dedim ki, məhz... Qaymaqla baxın. Mən bal allergiyam vardı. Faizə bacı çoxdan toya gedim. 2008 idi, 2010 idi. Sen orada xan. Ay canım. Faizə bacı badamlı yoxdu adicə. Onu töktü, limondan sıxır sıxır. Dedi, iç tez bunu iç. İçdi, toy qutarırdı mən özümə gələn.